Cənubi Koreyanın tanınmış musiqi qrupu BTS sabahın hədiyyələri layihəsində azərbaycanlı gəncdən bəhs edib. Əlil arabasından istifadə edən 26 yaşlı Cəmilə Məmmədli metroda özü kimi olan insanlar üçün əlverişli şəraitin olmadığını hiss edib və bu mövzuda videolar çəkərək insanlara vəziyyətdən bəhs edib. Videoları uğurlu alınan Cəmilənin sorğusuna cavab gəlib və onun kimi əlil arabasından istifadə edən şəxslər üçün Bakı metrosunda uyğun şərait yaradılıb. Qrup Cəmilənin hekayəsindən ilham alaraq onun etdiklərinin daha çox insana çatdırılması üçün video çarx hazırlayıb. Layihə çərçivəsində hazırlanan çarxda Cəmilə ilə yanaşı müxtəlif ölkələrdən bir neçə gəncin də hekayələrindən danışılıb. That's right.